bir neçə həftə bundan qabaq Ladanın İjevskdə olan zavodundan Vesta modelinin ən bahalı versiyası buraxılmağa başladı. İndi isə həmin avtomobilin qiymətləri açıqlanıb. Klimat kontrol və yan təhlükəsizlik yastıqları hələlik yalnız multimedia sistemli lüks komplektasiyasında təklif edilir. 106 at güclü mühərik və mexaniki sürət qutusunun daxil olduğu bu komplektasiyaya 10.300 dollar qiymət qoyulub. Əgər transmissiya üçün robotlaşdırılmış sürət qutusu seçilsə, o zaman qiymət 10.700 dollara qədər artacaq. Yeni Lada Vesta'nın dilerlərə, o cümlədən Azərbaycana daşınması artıq başlayıb. Ata və oğlun idarə etdiyi Liquid Piston şirkəti Vankel prinsipinə əsaslanan, lakin tamamilə yenidən hazırlanan motor təqdim edib. Mühərik nəinki xeyli yığcam alınıb, hətta fırlanan mühəriklərə aid bir çox problemləri aradan qaldırır. Amerikalı mühəndislər Vankel motorunu sadəcə tərsinə çeviriblər. Əgər ənənəvi rotorlu motorda ellipsvari kamerada üç bucaqlı rotor fırlanırsa, yeni agregatda oval eksentrik rotor üç bucaqlı kamerada fırlanır. Hər bir bucaqda isə alovlanma yaradacaq qığılcımlar yerləşdirilir. Giriş və çıxış kanalları isə rotorun öz daxilində quraşdırılıb. Yeni konstruksiyalı mühərik yanacaq işlətmə və emisiya tullantılarının israf etmə baxımından da səmərəlidir. Motor qızdıqda isə onu su ilə soyutmağa ehtiyac yoxdur. Liquid Pistons mühəndisləri hələlik özlərinin 5 at güclü motorlarını hazırlayıblar və əl işlərini dünya bazarına çıxarmaqda tələsmirlər. Çünki yeni agregatı avtomobillərdə tətbiq etmək üçün xeyli vaxt və maddi vəsait lazımdır. Mühəriyin daha da təkmilləşməsinə isə 7 il və yarım milyard dollar tələb olunur. Bütün bunlara baxmayaraq, smartfon ölçüsündə olan Liquid Pistons mühəriyi hibrid istehsalçılarının maraq dairəsinə düşə bilər. Audi hələ yay fəsli başlamamış yeni nəsil A5 modelini təqdim etmişdi. İndi onun gücləndirilmiş S adlı modifikasiyası işlənib hazırlanıb. Hələlik sınaq mərhələsində olan iki qapılı RS5-in hava qəbul ediciləri təkmilləşib, təkər tağları genişlənib. Sportkar V8 atmosfer mühəriyini 6 silindrli turbomotorla əvəz edəcək. Bu da at gücünün təqribən 500-ə çatdırılacağı deməkdir. Gücü artsa da, agregat qənaətçildir və tullantıları az israf edir. RS5 yerindən 100 km/s sürəti 4 saniyə yığır. Əvvəlki versiyada isə bu göstərici 4.6 saniyə idi. Bəs BMW M4 və Mercedes AMG C63 kupenin rəqibi bazarda nə vaxt peyda olacaq? Bu məsələ hələlik sual altındadır.